Laçın rayonuyla bağlı bir çox önəmli tarixi hadisələr baş vermişdir. Və bugün görün necə də gözəldir Laçın şəhəri. Cəmi 8-9 ay ərzində heç bir il keçməyib. Biz bərpa işlərini keçən ilin oktyabr ayında başlamışdıq. Artıq bugün biz Laçında qonaqları qəbul edirik. Azərbaycanın müxtəlif yerlərindən qonaqlar gəlib, xarici ölkələri təmsil edən diplomatlar gəlib və bu bir daha göstərir ki, xalqımız öz doğma torpağında qurub yaradan xalqdır. Əziz Laçınlar, mən sizi bir daha ürəkdən salamlayıram. Şəhər günü münasibəti ilə təbrik etmək istəyirəm. Əminəm ki, siz öz dədə-baba torpağınızda rahat, xoşbəxt yaşayacaqsınız. Siz buna layiqsiniz. 30 il siz həm fiziki, həm mənəvi əzab çəkmişsiniz. Bugün isə artıq dirçələn Laçın, dirçələn Qarabağ, dirçələn Şərqi Zəngəzur bizim gücümüzü göstərir. Və onu göstərir ki, biz istədiyimizə hər zaman nail oluruq. Bir daha sizi təbrik edirəm. Yaşasın Laçın, yaşasın Azərbaycan.